sabahınız xeyir olsun, hörmətli izləyicilər. Bəli, bu dəfə nəhayət erməni separatizminin bitməsinin əlamətləri çox aydın şəkildə görünür. Ermənilərin uzun müddət bundan əvvəl başlattığı bu arsaq kampaniyası, hansı ki özlərinə də çox böyük zərbə oldu, Azərbaycan xalqına da çox dəhşətli acılar yaşatdı. Nəhayət bu kampaniya məhz elə özlərinin məğlubiyyəti ilə başa çatmaq üzrədir. Nədən görünür ki, bu proses başa çatmaq üzrədir və həm də Azərbaycanın qələbəsi ilə? Erməni separatizmi, silahlı separatizmi nəyin üzərində qurulurdu? İlk növbədə separatçı ordunun dünya tərəfindən tanınmasa da həmin separatçıların qurduğu dövlət idarə etmə qurumunun, yəni onların o qondarma qurumunun və bir də həmin o qondarma qurumu və ordunu müdafiə edən separatizm ideyasını dəstəkləyən xalqın olması ilə. Yəni, bax, bu üç sacayağın üzərində dururdu Qarabağdakı erməni separatizmi. Erməni silahlı dəstələri, erməni özlərinin yaratdıqları qondarma qurum, idarə etmə orqanı və bu iki qurumu dəstəkləyən yerli əhali. İndi biz nə görürük? İndi biz görürük ki, artıq həmin o bir günlük antiterror əməliyyatı ilə Qarabağın özünü müdafiə ordusu adlandırdıqları o silahlı dəstə tək silah oldu. Qurum özünü buraxmağa məcbur oldu. Düzdür, orada bir müəmma var ki, nəyə görəsəm, yanvarın birinə qədər bu prosesi başa çatdırmağı öhdələrinə götürüblər. Hərçənd ki, orada nə iş var ki? Əslində, qısa bir müddətdə bu iş başa çatmalı idi. Amma hər halda artıq qurumu da ləğv eləməyə razılaşıblar və ən əsası əhali də köçüb gedir. Artıq deməli, hətta Rusiyanı bir çoxlarını məyus eləyir ki, belə sürətli şəkildə Qarabağ boşalır, amma faktiki doğrudan da boşalır. Çox böyük miqdarda əhali tərk eləyir Qarabağı. Ermənistanın statistikasına görə 80 min nəfərdən artıq adam gedib. Yeri gəlmişkən bizim üçün bu təəccüblüdür, çünki Azərbaycan tərəfinin verdiyi məlumata görə orada 30-40-50 min uzaqbaş adam yaşayırdı. Düzdür, belə düşünmək olar ki, nəzər cəhətdən Ermənistan rəqəmləri şişirdir, amma axı həmin insanlar həm də bizim sərhəddi gömrüyü keçirlər. Ona görə də əgər orada, əgər rəqəmlərdə saxtalıq varsa, indiyə qədər çoxdan Azərbaycan tərəfindən təkzib edilməlidir. Əgər təkzib edilmirsə, yəqin ki, doğrudan da xeyir adam gətiriblərmiş Qarabağa və bu qədər insan köçürsə və bu proses tamam eləyirsə, bu o deməkdir ki, Qarabağda kütləvi şəkildə, kompakt şəkildə, böyük miqdarda erməni əhalisinin yaşamasını artıq onlar nəzərdə tutmurlar. Beləliklə, erməni separatizmi Azərbaycan ərazisində məğlub olur. Bəli, özləri bu yolu seçmişdilər. Silahlı yolla Azərbaycan torpaqlarını bizdən alacaqlarını düşünürdülər. Düzdü vaxtilə onlara kənar qüvvələr, xüsusilə Rusiya çox ciddi kömək edirdi, bundan ruhlanırdılar. Özlərinin seçdikləri həmin bu hərbi müstəvidə məğlub edildilər. Və əlbəttə ki, bizim qəhrəman əsgər və zabitlərimizin, hərbçilərimizin sayəsində, bizim şəhidlərimizin, qazilərimizin igidliyi sayəsində erməni separatizmi hal-hazırda məğlub edilir və bu avantura bitir doğrudan da. Bizim torpaqlarımızın böyük bir hissəsi, hansılar ki, hələ 2-ci Qarabağ savaşından sonra da separatçıların nəzarətində qalmışdı. Onlar artıq Azərbaycan ordusunun nəzarətinə keçir. Düzdür, bu barədə rəsmi məlumatlar verilmir. Bu da əhalidə müəyyən bir müamma yaradır. Mən şəxsən öz fikrimi belə izah eləyə bilərəm ki, atəşkəs razılaşmasından sonra bu ərazilər Azərbaycan ordusunun nəzarətinə götürüldüyünə görə bu barədə rəsmi məlumatlar verilmir. Amma biz videolar görürük, bizim qəhrəman hərbçilərimizin keçmiş Ağdərə rayonundan, Xocavənd rayonundan, Qarabağın çox mühüm demək ki, yaşayış məntəqələrindən, biz görürük ki, Xan kəndinin, Şuşanın yaxınlığındakı yaşayış məntəqələrindən, Kərkicahan kimi, Sırxavənd kimi önəmli yaşayış məntəqələrindən, Sərsəng su anbarından videolar görürük ki, Azərbaycan ordusu faktiki həmin ərazilərdə nəzarətə götürüb. Yəni, faktiki haldan danışsaq, indi hal-hazırda Xan kəndi, Xocalı, demək ki, Əsgəran qəsəbəsi və belə bir neçə yaşayış məntəqəsi əsasən Xan kəndinin ətrafında qalıb ki, hələ də Azərbaycan tərəfi nəzarət etmir.
Bir daha vurgulayıram ki, bu barədə rəsmi məlumat verilmir. Bunu da yanlış hesab eləyirəm. Azərbaycan öz torpaqlarını azad etməkdən utanmamalıdır, çəkinməməlidir, kimdənsə gizlətməməlidir. Xüsusən də heç bir məcburiyyətsiz, əgər Qarabağın erməni əhalisi həmin o işğal altında saxladıqları ərazilərdən özləri könüllü şəkildə gedirlərsə, bizim dövlət orqanları da çəkinmədən, gizlətmədən bütün o ərazilərdə öz nəzarətini formalaşdırmalıdır. Amma faktiki vəziyyət bundan ibarətdir ki, Xankəndi və ətrafındakı kiçik bir ərazi, bir neçə yaşayış məntəqəsi qalır ki, o barədə bir məlumatlar yoxdur. Düzdür, sosial şəbəkələrdə qeyri-rəsmi videolar var, iddia olunur ki, Xankəndində Azərbaycan polisinin də müdaxiləsi olub, amma rəsmi heç bir məlumat yoxdur. Mən sizin sualınıza cavab olaraq öz fikrimi, mülahizəmi deyə bilərəm ki, bəli, mən inanıram ki, Azərbaycan bayrağı tezliklə Xankəndində də ucalacaq. Heç bir qüvvə yoxdur onun qarşısını almağa, heç bir qüvvə. Oradakı o dırnaqarası sülmərəmlər, hansı ki bizim xalqımızın, onların Qarabağda iştirakı çox narahat eləyir, onların da heç bir mandatı yoxdur və onlar müdaxilə eləyə bilməz bu prosesə. Azərbaycan Konstitusiyası Azərbaycanın bütün torpaqlarında tətbiq edilməlidir. Artıq Qarabağda silahlı ordu da qalmır, onlar hamısı silahlarını təhvil verirlər. Hətta təhvil verməyəndə haradasa uzaqbaşı gizlədir. Ona görə də orada silahlı bir müqavimət imkanları qalmayıb. Həmin dediyim kimi o qondarma qurum müqavimət göstərmək imkanında deyil. Separatçı rəhbərlər həbs olunurlar ya da qaçıb gizlənirlər. Belə bir şəraitdə Azərbaycan bayrağının tezliklə Xankəndində ucalmasına mani olacaq heç bir ciddi faktor yoxdur. Ona görə də mən tezliklə bu işin baş verməsini gözləyirəm. Prosesin sürətlə, nisbətən sürətlə getməsi gözlənilməz oldu mu? Şəxsən mənim üçün xeyr, olmadı. Çünki mən hələ 21 sentyabrda, yəni əməliyyatdan, bu bir günlük savaşdan dərhal sonra Toplum TV-yə müsahibəmdə demişdim ki, fikrimcə uzaqbaşı bu proses bir ay çəkər ki, Azərbaycanın bütün konstitusion dövlət qurumları Qarabağda yerləşsin. Nəyə görə bu qənaətə gəlmişdim? Çünki Azərbaycanın dövlət orqanlarını bizim o həmin ərazilərə buraxmayan o separatçı orduydu. Əgər ordu tərk silah olubsa, həmin o separatçı ordudan söhbət gedir, silahlarını təhvil verirsə, kim bizi durduracaq? Orada elə bir qüvvə yoxdur axı bizim dövlət orqanlarının qarşısını alsın. O cümlədən, deyək ki, heç ordu tutaq ki, getmədi. Heç hər yerə getməsinə bəlkə ehtiyacı da yoxdur. Ordunun işi uzaqbaşı silahları artıq yığmaq, təhvil almaqdır. Amma məsələn, bizim Daxili İşlər Nazirliyinin demək, xidməti, aparatı niyə görə oralarda yerləşməsin ki? Nəyə görə? Kim mani ola bilər? O cümlədən dövlət təhlükəsizlik xidmətinin strukturları, digər dövlət qurumları nəyə görə orada yerləşməsin və kim buna mani olacaq? Artıq mani ola biləcək qüvvə qalmayıb. Ona görə də hesab edirəm ki, açığı prosesin sürətlə getməsi də tamamilə gözlənilərdir. Çünki məsələ həll olundu, həmin o bir günlük savaşda hərbi yolla həll olundu. Onu bizim əskər və zabitlərimiz çox böyük itkilər bahasına, canları, sağlamlıqları bahasına o hərbi zəfəri növbəti dəfə bizə yaşatdılar. Nəhayət torpaqlarımızın işğal altında qalan o sonuncu hissələri də azad olunmaq ərəfəsindədir. Ona görə hələ ərəfəsindədir deyirəm ki, azacıq bir hissə qalıb, həm də rəsmi deyil bu məlumatlar. Rəsmiləşəcək tezliklə, mən buna inanıram. Artıq hesab eləyirəm ki, həmin bu arsaq avanturası bitir, bu səhifə qapanmalıdır. Biz tarixi bir dövrdə yaşayırıq. Bu tarixi dövr Azərbaycanın 35 il davam etmiş həmin Qarabağ uğrunda müharibədən qalib çıxdığı dövrdür. Necə ki, özləri öz təşəbbüsləri ilə başlamışdılar həmin bu müharibəyə, elə öz təşəbbüsləri ilə başladıqları bu hərbi yolla da məğlub edildilər və ona görə də hesab edirəm ki, demək burada kənar aktyorların hansı rolu olmağından asılı olmayaraq biz bu müharibənin qalib tərəfiyik. Qısaca o barədə də danışmaq istəyirəm ki, əlbəttə Azərbaycan hakimiyyəti özü üçün dərs götürməlidir ki, Azərbaycanda bu gün bu qədər tarixi bir məqam yaşanır. Bizim faktiki uzun illər işğal altında olmuş çox vacib ərazilərimiz azad olunur. Amma Azərbaycan cəmiyyətində adekvat bir sevinc yaşanmır. Bunu hamımız görürük, mən də görürəm, hökumət də görməlidir. Nə ilə əlaqədardır bu? Mən hesab eləyirəm ki, bu barədə ətraflı biz nə vaxtsa danışmalıyıq, amma qısaca deyə bilərəm ki,
İkinci Qarabağ savaşından sonra hökumətin addımları xalqı çox məyus elədi. Qalib xalqla hökumətin davranışı xalqı məyus elədi. O qələbəni hərbi uğurun devalvasiyaya uğratdı. Azad olunmuş ərazilərdəki negatif hallar, korrupsiya halları, Qarabağ qazilərinə, veteranlara olan o yaratmaz münasibət insanlarımızı xeyli dərəcədə məyus elədi və həmin əskər və zabitimizin əldə elədiyi hərbi zəfərdən sui-istifadə halları, həmin o hərbi zəfəri siyasi rəhbərliyin öz adına yazmaq istəyi də bir faktordur yəqin ki, əhalimizi məyus edib. Bunların hamısını hökumət düşünməlidir. O cümlədən Azərbaycan cəmiyyətinin böyük bir hissəsi 2-ci Qarabağ savaşının sonunda müşahidə olunan o 9 noyabrda Rusiyanın ordusunun xalqdan məsləhətləşmə olmadan, xalqla heç bir fikir, bir mübadiləsi aparılmadan Azərbaycana qaytarılması da xalqımızı çox narahat eləyib və indi də hər yerdə Rusiya izi axtarır, Rusiyanın iştirakından narahat olur və Rusiyanın iştirakı sanki ürək dolusu insanların öz torpaqlarını azad etməsinə sevinməyə də qoymur. Və bu barədə demək istəyirəm ki, əziz həmvətənlər, bu müharibə başlayandan əksər zamanlarda Rusiyanın dəstəyi erməni separatçılarına qarşı olub, onların yanında olub. Ermənilərin hərb meydanında əldə etdiyi bütün uğurlarda Rusiyanın iştirakı olub. Onları Rusiya silahlandırır. Xocalı başlı olmaqla Şuşanın, Kəlbəcərin, bizim digər rayonlarımızın işğal edilməsində Rusiya birbaşa iştirak edib və bunu erməni liderləri öz yazılarında, çıxışlarında etiraf ediblər. Yəni, bunlar tarixi faktlardır. Amma bu, belə deyək, faktı dəyişməyib. Ermənistan özünü uzun müddət qalib sayıb. Baxmayaraq ki, o qələbəni Rusiyanın köməyi ilə əldə eləmişdi. İndi, əlbəttə ki, bu sir deyil ki, həm 2-ci Qarabağ savaşında, həm sonuncu bir günlük əməliyyatda Rusiya qarışmadı. Haradasa səssiz razılıq verdi Azərbaycan tərəfinin əməliyyatlarına. Amma bu bizim haqqımızdır. Buna görə narahat olmaq lazım deyil. Narahatçılıq əlbəttə ki, Rus ordusunun bura gəlməsi ilə bağlıdır. Bu faktda olub 3 il bundan qabaq artıq baş verib. İndi əgər həmin o Rus ordusunun əlavə səlahiyyətləri ilə bağlı məsələ çıxsa ortalığa, onda biz millət olaraq hamılıqla onun qarşısında olmalıyıq və olacaq. Amma bizim əgər Rus ordusu qarışmayıb deyə təkbətək savaşda Ermənistanı, onun separatçı ordusunu məğlub eləyə bilmişiksə, bu bizim qələbəmizi kiçiltmir. Bu bizim öz halal qələbəmizdir. Bu qələbəni Azərbaycanın igid övladları, baxın, axırıncı savaşda yenə də çox narahat oldum mən. 18-19 yaşında gəncəcik, əslində yeniyetmə deyiləcək dərəcədə gəncəcik bizim övladlarımız canlarını verərək, şəhid olaraq, qazi olaraq, canları, qanları bahasına bu hərbi zəfəri əldə ediblər. Ona görə də hərbi zəfər bizim özümüzündür. Necə deyərlər, o ana südü kimi Azərbaycan xalqına halaldır bu hərbi zəfər. Hakimiyyətlər gəldi gedərdi. O cümlədən Rusiya ordusunun Azərbaycandakı iştirakı da inanmıram ki, uzun çəksin. Bu barədə yəqin danışacağıq. Amma əsas olan odur ki, biz erməni separatizmini nəhayət məğlub elədik və nəhayət bizim imkanımız olacaq ki, öz ölkəmizin problemləri ilə ciddi şəkildə məşğul olaq.